Şuşa ve etrafındaki dağlık ərazi Dağlıq Qarabağ bölgəsindəki ən strateji əhəmiyyətli yerlərdən biridir. Ümumiyyətlə, bölgənin döyünən ürəyi adlandırılır. Şəhər 19-cu əsrin ortalarına qədər regionda yaşayan Azərbaycanlı əhalinin mədəni və siyasi mərkəzi sayılırdı. Şuşa, Dağlıq Qarabağda müdafiə onurğası rolunu oynayır. Separatçılar tərəfindən paytaxt elan edilmiş Xankəndi şəhərini strateji Laçın dəhlizi vasitəsilə Ermənistanın Gorus şəhərinə bağlayır. Şuşa şəhəri 1992-ci ildə 1-ci Qarabağ müharibəsi zamanı Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilmiş və əksəriyyəti Azərbaycanlılardan təşkil olunmuş şəhər əhalisi məcburi köçkün olmuşdur. Cəbrayıl şəhərindən irəliləyən Azərbaycan qüvvələri oktyabrın ortalarında Hadrut qəsəbəsini ələ keçirmişdir. Onlar daha sonra şimala doğru irəliləyərək meşələri və dağ keçidlərini aşıb Şuşa rayonuna daxil olmuşdur. Şuşa müharibənin başlanacından bəri bombardman altında olmasına baxmayaraq, yalnız 29 oktyabrdan şəhər yaxınlığında lokal döyüşlər başlamışdır. Azərbaycan qoşunları Çanakçı kəndini işğaldan azad etmiş, ardından da strateji Şuşa Laçın rayonun bir hissəsinin nəzarətini ələ keçirmişdir. Azərbaycan xüsusi təyinatlı qüvvələri noyabrda şəhərin qayalıqlarını dırmaşaraq yüngül silah sursat və ilə Şuşaya daxil olmuşdur. Onlar tezliklə erməni qoşunlarını şəhərdən qovmuş və 8 noyabrda Azərbaycan Prezidenti İlham Əliyev Azərbaycan qüvvələrinin Şuşanı işğaldan azad etdiyini bəyan etmişdir. Lakin Ermənistan rəhbərliyi bunu təkzib etmişdir. Buna baxmayaraq, ertəsi gün Azərbaycan Müdafiə Nazirliyi şəhərdən video yayımlamış və Şuşanın tamamilə Azərbaycanın nəzarətində olduğunu təsdiqləmişdir. Elə həmin gün Qondarma Dağlıq Qarabağ Respublikasının Prezidenti aparatı separatçı qüvvələrin Şuşanın nəzarətini itirdiklərini təsdiqləmiş, fəqət sonradan Ermənistan Baş Naziri Nikol Paşinyan və Ermənistan Müdafiə Nazirliyi buna zidd olan bəyanatlarını yayımlamışdır. Atəşkəs razılaşmanın imzalanmasından sonra Qondarma Dağlıq Qarabağ Respublikası Prezidenti Arayik Harutunyan, eləcə də Paşinyan separatçı qüvvələrin 7 noyabrda şəhəri nəzarəti itirdiyini etiraf etmişdir. Şuşanın işğaldan azad edilməsi müharibənin həlledici anı olmuş və Azərbaycana strateji üstünlük vermişdir. Döyüşdən bir neçə gün sonra Ermənistan məğlubiyyəti qəbul etmiş və Azərbaycan müharibədə qələbə çalmışdır. Ali Başkomanda, sizin rəhbərliyiniz altında Şuşa şəhəri işğaldan azad edildi. Yaşasın Cənab Ali Başkomanda, eşq olsun Azərbaycan xalqına, Qarabağ Azərbaycandır. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik.